Prezident İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putin'e başsağlığı məktubu ünvanlayıb. Məktubda deyilir, hörmətli Vladimir Vladimirviç, Moskva metrosunda qəza nəticəsində insan təlafatı haqqında xəbər məni dərindən kədərləndirdi. Azərbaycan xalqı adından və şəxsən öz adından sizə, həlak olanların doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verir, zərər çəkənlərin hamısının tezliklə sağalmasını arzu edirəm.